Ulu Öndərimiz Heydər Əliyev dönemində isə biz Füzuli rayonu, Ağdam rayonu azad edilmişdik. O vaxtlara biz əməliyyatı keçirilmişdi. Və 2016-cı ildə biz Füzuli və Ağdamın ərazilərini işğaldan azad eləmişdik. Ağdam rayonuna bəzi ərazilərini azad eləmişdik. Amma bu dəfə isə Qarabağın işğal olunmuş torpaqlarının artıq üçünü Cəbrayıl, Füzuli rayonlarını, artıq Ağdərə rayonunu azad eləmişik. Və təbii ki, ölkə prezidentinin bugün xalqa müraciətində də biz bunun aydın şəkildə gördük ki, Azərbaycan bütün beynəlxalq hüquq normalarını tam cavab verən şəkildə antiterror əməliyyatı keçirir. Azərbaycan həm Qoşulmayanlar Hərəkatının üzvü kimi, həm də NATO-nun antiterror əməliyyatında şərq tərəfdaşlığı proqramında iştirak edən bir dövlət kimi tam hüququ var idi ki, Azərbaycan öz tarixi torpaqlarını və müstəqil Azərbaycan Respublikasının ərazi çərçivəsində tanınan ərazilərin geri qaytarılması istiqamətində aparılan antiterror əməliyyatını yerinə yetirilməsi hüququ var. Biz Milli Fədalilik Hərəkatı olaraq bu müharibənin baş verəcəyi ehtimalını çoxdan bilirdik və hətta koronavirus pandemiyasının yaşandığı bir dövrdə biz bu ehtimalın daha perspektivli olduğunu düşünürdük. Çünki Azərbaycan konstitusional dövlətdir və etatist dövlətdir və biz etatist dövlət olaraq təbii ki, bu bizim hüququmuz idi. Mən düşünürəm ki, Azərbaycan demokratik hüquq dövlət olaraq tam hüququ çatırdı ki, öz tarixi torpaqlarını geri qaytarsın. Təəssüflər olsun ki, bəzi görürük ki, vəziyyət ondan ibarətdir ki, beynəlxalq hüquq normaları müdafiə edən dövlətlər bugün Azərbaycan əleyhinə mövqelərdən çıxış edirlər. Bu, təbii ki, utanılacaq bir məqamdır. Bunun səbəbləri nədən ibarətdir və bunun səbəbləri yüzillər öncə dünyanın bölüşdürülməsi, yəni birinci dünya müharibəsi və ikinci dünya müharibəsində bölüşdürən dövlətlər tərəfindən aparılan siyasətin davam etdirilməsidir. Amma inanırıq ki, Azərbaycan iradə ilə öz torpaqlarını geri qaytararaq özünün suveren hüquqlarını